Yani birinci Azergaz, smart kart, kartı seçtim, belə kart olduğuna göre, yo, smart kartla ödeme, irəli, kartı salırıq, daha ki kartımızda balansda nəsə var ya yoxdur. Gəlirlər. Kartda qalıq yoxdur. Ana səhifə. Və indi bərpanı eləyək. Azərqaz. Smart kart. Bu kartı seçirik. Smart kart bərpa. Kartımızı irəli basıb sonra kartımızı əlavə edirik. Bak bu ne kadar balansda var, mən 10 manat 10 manat vurmuşam, hansını istəyirəm bərpa eləyim, bazıram, basıram bunu bərpa, xahiş edirik gözləyin. Və yenidən yoxlayacaq ki kartınızda var, o 10 manat bərpa olunub yoxsa yox. Bitsin, hə, yazıldı. Ödənişiniz uğurla bərpa edildi və bir də yoxlayaq gerek 10 manat oturub kartımıza yoxsa yox. Azərqaz, smart kart, smart pay, smart kartla ödəmə. İrəli düyməsini basın və kartımızı daxil edirik. Əlatı alınsa Allah sokağın canını sağ eləsin. Xahiş edirik, gözləyin. Nə yazdı? Kartınızın qazın həcmi 100. Super, əla. Sayğacımıza baxaq görək, balansımızda nə qədərdir? 8 manat 60 qəpik. Və bu kartımızı bura daxil edirik. Və gözləyirik görək, yüklənəcək o 10 manat. Olmadı 18 manat 6 qəpik. Mm-hmm.